Bu ilə çox gözəl başlamışdıq. İki ayda 250 milyon manatdan çox gəlir olmuşdu. Nəyin hesabına? Kölgə iqtisadiyyatına qarşı mübarizə hesabına. Bu proses davam etdiriləcəkdir. Bir daha özəl sektorun nümayəndələrinə müraciət etmək istərdim. Və artıq mən bunu bir neçə dəfə demişəm ki, biz köklü islahatlar aparırıq. Bu kölgə iqtisadiyyatının sonu deməkdir. Ancaq biz hər şeyi ardıcılıqla edirik. Yüzlərlə, bəlkə də minlərlə sahibkarlıq subyekti var. Biz onlara vaxt verdik. Bunu Prezident İlham Əliyev İqtisadiyyat Naziri Mikail Cabbarovu qəbul edərkən deyib. Eyni zamanda İqtisadiyyat Nazirliyi onlara həm vaxt verdi, həm də ki, marifləndirmə işləri apardı. Yani onlar üçün bax, bugün dediyim sözlər sürpriz deyil. Bu siyasətdir və bu strateji xəttimizdir. Ona görə hesab edirəm ki, vaxt gəlib çatıb ki, hələ də kölgədə fəaliyyət göstərən sahibkarlıq subyektləri artıq bu işlərə son qoysunlar. Biz səbirli olduq, biz vaxt verdik və hesab edirəm ki, bu vaxt çərçivələri kifayət qədər geniş idi. Bir çox sahibkarlar artıq kölgə iqtisadiyyatından çıxıb və ağ iqtisadiyyatda fəaliyyət göstərir, dövlətin vergisini ödəyir. Qeyri-formal məşğulluğu deməli artıq öz gündəliyindən çıxardıbdır. Amma elə sahibkarlar var ki, hələ də hesab edirlər ki, bunlar köhnə qayda ilə işləyəcəklər. Onlara mən bir mənalı demək istəyirəm ki, bu keçməyəcək. Və heç kim onlara kömək etməyəcək. Və əgər kimsə hansısa tanışlara, yaxud da ki, qohumlara, yaxud da ki, vəzifədə olan dostlara arxalanırsa, səhv yoldadır. Özü də cəzalandırılacaq, ona himayədarlıq edən də cəzalandırılacaq. Heç kimə güzəş yoxdur. Mən sizə bir daha tapşırıram və bütün Azərbaycan vətəndaşları mənim tapşırımı eşidir və görür ki, istisnasız bütün sahibkarlar subyektləri kölgə iqtisadiyyatdan çıxmalıdır. Və beləliklə, hesab edirəm ki, bizim bütövlükdə təmizləmə siyasətimiz öz gözəl nəticələrini verəcək. Azərbaycan iqtisadiyyatı öz dayanıqlı inkişafını davam etdirəcəkdir. Mən dəfələrlə demişəm və həyat onu göstərir ki, biz elə işləməliyik, elə yaşamalıyıq, sanki biz post-neft dövründə yaşayırıq. İndi neftin qiymətinin 21-22 dollar olan zaman faktiki olaraq bizim üçün bu post-neft dövrüdür. Və biz bu dövrə hazırlıq işləri görmüşük və hələ ki, davam edir bu hazırlıq işləri. Ona görə sahibkarlardan da çox şey asılıdır. Biz bütün lazımı qərarları qəbul etdik. Qanunvericilikdə lazım olan düzəlişləri etdik və edəcəyik. Ona görə indi sahibkarlar da bax, bu ümumi işimizə uyğun fəaliyyət göstərməlidir və belə olan halda bu böhrandan da biz şərəflə çıxa biləcək.